Qeyri-rəsmi məlumatlara görə 19 oktyabr mitingində təxminən 500 nəfərə yaxın aksiya iştirakçısı saxlanılıb. Onlardan bəziləri sərbəst buraxılsa da, Rüfət Səfərov və Tofiq Yaqublu həbs olunublar. Onlar Binəqədi təcrizxanasında saxlanılır. Mən hal-hazırda gördüyünüz kimi indi Binəqədi müvəqqətə saxlanma təcrizxanasındayım. 2 gündür heç bir əlaqəmiz olmuyor. Lakin dün saat təxminən 12 radələrində özü zəng vurdu, telefon açdı və söylədi ki, üçün yarısında kədərsinin görüşü, başqa heç nə demədi, soruşdu hər hansı bir işgəncə faktı olub bu, konkret bir söz demədi, dedi görüşəndə danışandı. Və çox təəssüf edirəm ki, belə bir vəziyyət yaranıb, hadisədir. Tutublar, saxlayıblar, lakin valideynlərinə, ailəsinə, insanların konkret bir cavab verməmələri adamda çox böyük narahatlıq doğurur. Mən Azərbaycan hökumətinə, Azərbaycan dövlət qurumlarına müraciət edirəm. Siz yəqin ki, əzizlərim mənim, ay hökumət nümayəndələri, hər şeydən xəbərdarsınız. Ancaq bu cür davranışı etmək olmaz. Bir tərəfdən bir çalışırsınız ki, azaldasınız, lakin əvəzində bunu nəinki azaltmaq daha da artırırsınız. Bəli, o fikirdəyim ki, dövlət də öz tədbirini görməlidir. Ancaq bu tərzdə görmək adamın ağlına yerləşmir. Vəkil hal-hazırda görüşlədir, hələlik çıxmayıb. Gözləyirik vəkil rüfətlə söhbətindən sonra nələri söyləyəcək. Yəqin ki, öz mövqeyimizi bu əsasda da kütləvi informasiya vasitələrini bildirəcək. Məlumatım var, sosial şəbəkələrə baxıram. Hətta Qırmızı Xaç Komitəsinin nümayəndələrini də qəbul etməyiblər. Ancaq ona işgəncə verilməməsi barədə mən nə üçün dəqiq bir söz, dəqiq bir fikir yürüdə bilmirəm. Çünki görməmişəm və özü ilə söhbətdə bunu eşitməmişəm. Yəni, söhbətimiz olmuyor. Görüşü gözləyirəm. Heç şübhəsiz ki, bu görüşdən sonra mən vəziyyət haqqında, vəziyyətə daha doğrusu uyğun olaraq kütləvi informasiya vasitələrini məlumatlandıracaq. Neçə gündür harada olduğunu bilmirdim. Sonra çox çətin ilə öyrəndim ki, Binəqədidədir ki, o inzibati həbs olunan saxlama tərcixanasındadır. Dünən gəlmişdik, görüşə icazə vermədilər ki, bugün görüş günü deyil. Bugün də gəldik ki, görüşmək üçün. Dünən ancaq neçə sutka verdiyini öyrənə bildik. Bugün də görüşə gəldik, dedilər ki, yoxdur, təcil yardımdan hospital aparılıb, amma məlumat vermədilər hara aparılıb, hansı hospital aparılıb. Burada gözlədik, ən azından burada o ikən fürsətdən istifadə edib Seymurla görüşmək istəyirdim. Çünki biz Seymur əzlə buradadır. Onunla da görüşməyə icazə vermədilər. İndi yenidən görüş üçün müraciət etmək istəyəndə onu dedilər ki, Yotofik Yağlı xəstəxanada deyil, artıq buradadır. Gətirib səhətlə bağlı məlumat yenə mənə vermirlər. Dedi, ancaq vəkili gəlib şey edir, özü görüşəndə məlumat verə biləcək. Ancaq yenə də heç bir şey demədilər mənə, görüşməyə də qoymurlar ki, icazə vermirlər ki, səbəb olaraq onu gətirdilər ki, yenidir, yeni həbs olunub, ancaq gələn həftə. Zaten gələn həftə sonu Seymur həbs azadlığa çıxır, bilməm nə hansı günə düşür. Yəni, bu demək ki, məlum məsələ, bunlara yuxarıdan tapşırıq verirlər ki, siyasilərə görüş verir. Tək mən deyil, məsələn, Cabbar Savalının anası da buradaydı, ona da görüş vermədilər. Cəfəçi Abdullanın atası da buradadır, yəni tanıdıqlarım, ona da görüş vermədilər. İndi hal-hazırda Rüfət Səfərovun vəkili Bəhruz bəy görüşlədi ondan. O gedir, indi onu, ən çox onu gözləyib ki, o bir məlumat versin. Çünki Rüfət Səfərovla Tofiq Yaqublu eyni yerdə olublar. Rüfət Səfərov Cabbar Savalanlı ilə görüşdü. İşgəncə vermədiklərini bildirdilər. Təbii ki, biri 20 sutka inzibati həbs veriblər, digərini 30 sutka. Qərarları müzakirə elədik və şikayət verəcək. Heç bir işgəncə olmayıb, yəni özləri etiraf elədik ki, bizə şikayət verəcək.